Mənzil tikinti kooperativi mülkiyyətçilərdən çox mənzilli binalarda elektrik, su və qaz sayğaclarına və onların quraşdırılmasına görə vəsait tələb edə bilərmi? RTV xəbər verir ki, elektroenergetika haqqında Azərbaycan Respublikası Qanununun 11-ci maddəsinə, qaz təchizatı haqqında Azərbaycan Respublikası Qanununun 13-cü maddəsinə və su təchizatı və tullantı suları haqqında Azərbaycan Respublikası Qanununun 31-ci maddəsinə əsasən fiziki şəxs olan istehlakçılar üçün sayğac təchizatı müəssisəsinin vəsaiti hesabına təchiz edilir və quraşdırılır. Sözü gedən qanunvericilik aktlarının tələblərinə görə hüquqi şəxs olan istehlakçı üçün sayğac onun öz vəsaiti hesabına təchiz edilir və quraşdırılır. Həmçinin adı çəkilən qanunların müvafiq olaraq 8-ci, 13-cü və 23-cü maddələrinə uyğun olaraq yaşayış binaları sayğaclarla təchiz edildikdən sonra istismarına icazə verilə bilər. Eyni zamanda Azərbaycan Respublikası Şəhərsalma və Tikinti Məcəlləsinin 102.2-ci maddəsinə əsasən istismara icazəsiz tikinti obyekti müəyyən edildikdən, tikinti obyektinə baxış keçirildikdən sonra və onun müəyyən edilmiş tələblərə uyğun təsbit edildikdən sonra verilir. Bu baxımdan sayğaclara və onların quraşdırılmasına görə xərclər bina tikintisinə çəkilən ümumi xərclərin tərkibinə aid edilməklə mənzilin satış qiymətinə və ya pay haqqına daxil olunmalıdır.